Aziz ve mehriban, bu güzel günün iştirakçıları. Yani 18 fevral 2018'inci elə bir tarixi gündür ki, mən deyərdim ki, bu günü bizim bu güzel operatorumuz, Arzu qardaşımız kızıl hərflərlə tarixi yaddaşlara salır. Eyni zamanda bu günü sizler için öz güzel muğamlarıyla, təsrifləriyle, rəqsləriyle, güzel bir musiqi heyeti, yani Vaqif kardeşimizin Gül Qalasının köy gününde sizlerin ihtiyarınızdadır. Güzel gitara, yani simli aletlerin mahir ustası Rahip kardeşimiz. Nağarada Nəvi müəllim, Allah canı sağ eləsin, Ergin kardeşimiz sinfatırda, Agil kardeşimiz karman ifadçısı ve mən bu güzel mərsimizin aparıcı müğənnisi Namı Xındırıstanlı mübarək deyirəm. Köy adetimiz bir danədir, şanı mübarək. Her bir getdiyi qədəmi ünvanı mübarək. Hoşdur belə məclisdə ürək sözlərini demək. Bol süfrəmizin bərəkəti tamı mübarək. Ya Rəb, neçə günü itirmişəm yıllarımı. Təybiyyə sən yetin, mənim qonam diyanlarımı. Thank you.
Dikkatinize göre her birinize teşekkürümüzü bildirmiş. Mübarek hediyeymiş.